Yaxşısı budur. Mövsüm olduğu üçün daha çox istehlak etdiyimiz C vitamini ilə bol olan sitrus meyvələrdən danışacağıq. Naringi, portağal və limon ölkəmizdə becərilən əsas sitrus meyvələridir. Bu meyvələrin tərkibində insan orqanizmi üçün zəruri olan bir çox maddələr, şəkər, üzvü turşular, azotlu maddələr var. Sitrus meyvələri insanlara ruh yüksəkliyi verir və depresiyadan qurtulmaq üçün əla vasitədir. Bu meyvələrin ağacları 700 ilə qədər yaşaya bilir. Onların qabığında, yarpaqlarında, toxumlarında daha çox vitamin var. Elə bu xüsusiyyətinə görə qabıqları çox vaxt qurudub, mürəbbələrin, çayların, şirniyyatların tərkibinə daxil edirlər. Lətli hissəsində efir yağları pektin maddələri 0,23-31% olduğu halda onun qabıq hissəsində 1,2-2,4% təşkil edir. Bunu da nəzərə alaraq bir sıra qənnadı və alkoqolsuz spirtsiz içki sənayesində xüsusi aromatik maddə, rəngləyici kimi və ədviyyə kimi istifadə olunur. İstehlak zamanı sitrus meyvələrin keyfiyyətinə əmin olmaq üçün birinci növbədə onun görünüşünü nəzərdən keçirməliyik. Forması düzgün olmayanlar aşağı keyfiyyətli hesab edilir. Onlar daşınma və saxlanma dövründə tez xarab olur. Digər meyvələrdən fərqli olaraq tam yetişdikdə belə yerə tökülmürlər. Sitrus meyvələrinin bu xüsusiyyəti onların ikili xüsusiyyətdə özünü göstərir. Belə ki, sitrus meyvələri digər meyvələr kimi yerə tökülmürsə, onun xarab olmağının qarşısını alır, tam ağacda qalır. Digər tərəfdən isə ağacda uzun müddət qalan sitrus meyvəsi öz tamını və keyfiyyətini itirir. Ona görə də sitrus meyvələrinin 1/3 hissəsi yetişdikdən sonra, belə deyək, alakal formada yığılır və daşınması, saxlanması lazım olan yerlərə daşınır. Sitrus meyvələri alarkən istehlakçıların diqqət etməli olduğu digər məqam onların uyğun fəslinin olub olmamasıdır. Nə qədər ki mövsümüdür, tez-tez istehlak edin. Yaxşısı budur.